Görək nə deyəcək bu mehman. Alo. Salam, salam. Deməli, adınız burada fərqli formada çəkildiyi üçün mən mütləq sizinlə əlaqə saxlamaq istədim. Mən özüm elə o gündən bu verişi özüm yığmaq istəyirdim. Aha, nə yaxşı. Bilirdiniz ki, problem sizin adınızla bağlıdır. Ona görə mi? Çünki hələ mehman adı çəkilmir. Problem mənim adıma görə yox, mən adıma görə yığmamışdım. Mən prosto onların burada çıxıb yalan danışmaqlarına görə yığmışdım. Nə yalan danışırlar? Onlar çox şey yalan danışırlar. Məsələn? Adicə, məsəl üçün, uşağı 2 il anaya vermədilər uşağı. Gəlin belə danışaq. Sizin adınızla bağlı olan məqamlarda nəyəsə yalan danışırlar mı? Bəli, qonaq gəlmişik. Qonaq gəlmişik və bu gəlişlə də ailənin problemi başlayıb. Bəli, qonaq gəlmişik, oturub çörək yemişik. Bu evdə də. Heç kim siqaret çəkmir, mən siqaret çəkərim. Mən çörək çıxır. Mən öz mərfətimi görsədir, yəni evdə siqaret çəkmir. Çıxıb çörək siqaretimi çəkir, içəri girəndə. Mən ki, məsələ, çöldə ki, vardır ki, mən baxım. Yox, yəqin evdə baxıbsınız da, deyir, evdə baxışları xoşuna. Ay xanım, mən deyirəm də, mən onu deyirəm. Yox, sənin o evə gəlməyin maddi maraq nədir ki? Sənin əmin oğlun yoldaşı deyir ki, ayrılsın, ayrı olsun, qızı verirəm aparsınlar. Ancaq oran mehman gəlib gedəcək. Niyə? Nədir səbəb burada? Sən kimsən, mənim oğlum evinə gəlib gedirsən, mən gedə bilmirəm. Sən onun ümumiyyətlə o tariyyəliyin, xanım, tariyyəliyin. Arvadını. Əzcə belirəm, döyürəm, yaxşı eləm, sən kimsən? O evə bir mehman yox, ha, mehman yox. Nə istəmir o evə? O gəlinin qardaşı gəlsin, nə anası gəlsin, nə dədəsi gəlsin, nə əsoru gəlsin. Heç kimlə nə getməsin, nə də əlaqəsi olmasın. Bu oruçluğa and olsun yalan deyil. Bu da deyil ki... Siz indi kişi xeylağı, yad adamsınız. İstəmir evinə gələsiniz, siz də deyin ki, söz-söhbət mənə görə deyil, gəlmirəm bu evə. Bununla da söz-söhbət bitsin. Arxanım, mən canım evdə kitab olmayacağım. Bilirsinizmi? Bax, bu sözləri demək, müdaxilə etmək, getmək gəlir. Siz bütün bunlar üçün uzaq qohum deyilsinizmi? Axı, siz bir köyünə yaxın deyilsiniz ki, bütün... Biz anı oğlu yox. O ev idarə edən odur, Lale xanım. O ev idarə edən, o evin rəhbər odur. Vicdan haqqı, Allahın da olsun, Allahın rəhbər olur. Bir qadın istəyirsin ki, mehman evə gedəcəksə qızı verirəm. Yaxşı, mən başa düşmürəm, bu evin... Mehman yoxdur evdə, mehman getməmişdi evə. Uşaq olanda gəlin, Aygün getmişdi evə, Aygün nə təqqil edirdiniz, nə oğlun təqqil edirdiniz, gəlin, dədəmək özü görsədir, nə bilim, nə qaydır. Nə deyir? Mehman getməmişdi, nə deyirdi? Qatdakı oğuşağın statusa şəkilini qoymuşdur. Abinin... Onun sənə nə dəxili var? Bütün sözlər danışırdı. Sizə nə adiyyatı var? Bu insanın ailələrinə sizin müdaxilə etməyə nə haqqınız var? İstəmir evinə gəlməyə gəlməyin. Yox, indi edirsiniz. Nəyə zəhv vurmuşsan bəs? Siz istəmir. Adım anlandığı üçün sən eləmişəm. Dedim, bəli, görmüşəm, gördüyümü deyirəm. Sən yalan danışdın axı. Yalan danışmıram, yalan danışmıram. Sən hər şey yalan danışdın. Heç nə deyə yalan danışmıram. Sizin qohum Agil bizə Gəncədə dedi ki, burada bir dənə işıq yolu mehmandır. Mehmanla razılaşa bilsən, mehman sənin işini düzüb qoşacaq. Niyə? Kim demişdi? Agil. Agil dedi, mən düzüb qoşacam, gəl, razılaşdıracam Aygünü. Qızı götür, nəvəni də götür, gəl. Mənim maddi marağım, burada bir dənə əzaz olubdur. Mən nəvəmə qoymuşum, mən nəvəmin davasını eləyirəm burada. Başqa işlə işim yoxdur. Bir şey soruşacam, Lailə xan. Burada deyilir ki, 2 il uşağı qaçırdılar, indi veriblər. Siz 2 il uşağı anaya verməmsiniz? Məhkəmə ilə. Məhkəmədə olub, 10 ay yarımlıq uşaq. Bu uşaq az yaşlıdır axı. Uşaq qoyub gedib. Yox, uşağı qoyub gedib, sonra getməyi səhvdir. Bir mənalı olaraq, bir ana belə verilmədi. Amma geri istəyəndə vermişsinizmi, verməmsiniz? Bəli, həftənin 5 günü görüş yazılırdı. Bax, sən ki, bircə say, məhkəmə sənmə 5 gün görüş verirsən anaya uşaqla? Həftədən 2 günə o görüş verilə bilər. Anaya sən 5 gün görüş verə bilmərsən. Xeyri. Daşkəsən məhkəməsi anaya 5 gün, həftənin 5 gününü görüş... Lale xanım,
Hə, həftənin 5 günü. Ananın. Niyə? Sən müraciət etdin ki, uşaq məndə qalsın deyə, deyilmi? Məhkəmə durduq yerdə gəlib evinizə... Uşaq məndə idi. Məhkəmə gedirdi. Ama istəyirdi uşağını gedirdi. Bəli, istəyirdi ki, uşağımı alın deyil. Ananın haqqıdır. İstə, bəli. Bunu da məhkəmə görüş niyə yazdı. Niyə vermirdin? Mən onu niyə soruşum. Niyə ana vermədi? Az yaşlıda anada qalmalıdır. Vermirdi, uşaq məndədir. Nəyə əsaslandı? Əsası nə oldu vermədi? Sən uşağı uşağı götürdün. Əsas nə oldu ki, məhkəmə az yaşlı uşağı sənə verdi, anayı vermədi. Çünki orada şərait yoxdur uşağa baxmağa. Uşağı bilirək, orada yaxşı baxılmır uşağa. Hakimin qərarı nə oldu? Axıda bəli olsun, uşağı anaya verilsin. Ananın şərait anaya verilsin. Amma sən anaya vermədin, 2 il saxladın özündə. Məhkəmə qərarın... 2 ildən sonra, məhkəməyə gedəndən sonra verildi. Amma 2 ilə qədər isə anayla görüşdürürdün, hələ məhkəməyə gedərdin. Onu deyirəm də ki, həftənin 5 gününü görüş aldı. 2 ildə bir dəfə gəldi uşağından görüşdü. Burada icraçı, abşeron icrası dedi ki, ay xanım, niyə ayrıldınız da, bəs niyə barışmırsa? Qayda ki, mənə 2 il uşaqsız qoyublar, barışmıram. Bu dedi səbəb deyil, hər şey barışdırım, müdafiə... Amma özümə söz vermişdim, qadın polisə getdisə, bununla qutardır. Uşağın 1-ci yaşında qapı taqqırdadırsa, gözüm qapıda qaldı ki, yəqin bulardı gəlir. Boylanırdım ki, belə qapıya yəqin gəlir, yəqin gəlir. Heç zəhd eləmədi. Gedib gətirməyə də bəyək dediyim sözlərə görə getmədik. O hərəkətdə atamdan şikayət etməsək ki, birinci gəlir. Axırıncı dəfə nə vaxt getdin qızından öncə? Nə vaxt getmişdin? Axırıncı dəfə uşağımı aparanda. Necə? Bu, yay ayıydı. İyunun 24-ü uşağı apardılar. İyunun 24-ü. Keçən ilin? Bu il. Keçən ilin nının 24-ü uşağı apardılar. Uşağı apardılar 5-ci gün. Ardınca gətirməyə onları. 5 gündən sonra da 24-ü apardılar həftənin 5-ci günü. 24-ü apardılar, 29-u getdiniz, qızı geri gətirmək. Bəli, 29-u. O, bu vəssalam. Bəli. Onda həmən sözü dedi deyə daha getmədi zonda alınca. Sonra uşağı gətirdi, mən gətirdim, saxladım. Onda da yenə atam cəhd göstərir ki, barışsın, o əmsinə zəng elədi, xalasının yoldaşına zəng vurdu. Mehman, heç siz tərəfdən cəhd oldu mu bu ailəni barışdırmağa? Bəli. Mən çox təsir göstərdim ki, o ailə dağılmasın. Deyirdim, onlar tariyyəllə, vaxt zaman gələndə deyirdim tariyyəllə, bəlkə özünü başa düşə. Yəni, biz qohumlar birbirində, biz mehriban adamlar birbirimizdə. Mehman, iş orasındadır ki, ailə sənə görə dağılır. Yox, ailə mənə görə dağılmıyıb, xeyr, tamam. Buna görə da, bəli, bunun ən birinci problem bundan yarandı. Qayınım mən, Kamil dalaşanda da bunun evində olur, bunun evindən dalaşır. Bəli. Özə bir usta ki, yaxşı, əgər mehmana görə dağılıbsa, o bilirdi ki, mehman ondan əmoğlu kişidədir. Nəyə gedir, onun qızını... Bilmirdim, bilmirdim, sən heç tanımırdın. Tanımırdıq heç səni. Sizi, sən heç tanımamışıq. Toy, qohum olandan sonra tanımışıq səni. Qohum olandan sonra sənə tanımışam. Biz həmən o evin verindəki evdə arasanlar oturub patlayanın bilgisər... Bəli də bu işə daxil olandan sonra nişanlananda tanımışam ki, belə bir adda qohumu var. Əvvəl tanımamışam, bilmirəm. Bildim, toydan sonra mən nə bilim sən nə tipdəsən, sən kimsən, nəçisən? Ay, Mehman, indi hər nə olan olub keçən keçib. Adamlar deyir ki, barışarıq bir halda ki, Mehman adlı adam bizim evə gəlməsin. Gedib o Aygülü qabağına qoyub deyə bilmirsən mi əmin evladının gəlinini ki? Gedin, onları barışdırın, mən heç o evə getmərəm. Nə marağınız var bu evə getməkdə? Mən də sizlərə sual deyim. Mən də siz mənə sual deyiniz, mən də cavabını verim. Layla xan, olar. Aygülün yerdə siz olsaydı, siz olsaydı. Heç onu o qəndir ayağından ora girməyə qoymazdım. Niyə? Ona görə ki, 2 il körpə uşağı ananın əlindən aldılar, vermədilər. Onları uşağı saxlamışam. Məhkəmələrdə sürüdürlər. Necə lazımsa? Ana nə qədər getdi ki, vermədilər? Uşağa yaxın durmaq olmur iyidən. Ananı heç qapıya yaxın qoyan var idi ki. Necə? Ananı qapıya yaxın qoyan var idi ki, o tariyyənin belə danışmağına baxma. Nə ananı qoyurdu, nə... Nə vaxt gəlir, süfrəni açıdır mənim atam olaraq. Elə bir şey olmuyor ki. Söhbətimiz olub da dalaşmışıq, gəliblər axırıca qızı aparmağa. Süfrəni açdı, stolunu töytü ki, yiyic. Uşaq olub, Lalə xanım, uşaq olub. Həkim mənə zəng elədi ki, ginekolog həkim mənə zəng elədi ki, tariyyəl, avqust ayıdır. Sual verici, gəl, uşağı bir sada götürdürük, götürdürməsək, uşaq məhv olur.
İndi suala cevap verirsiniz. Mehman bey, gedib deyirsiniz ki, Kamilin qaynanasına ki, mən getməyəcəm o evə. Gəl indi bu cavalları barışdıraq o körpü uşağın xətrinə. Şimdi de ki, ben Aygün'ün yerine, ben de işte deyemmerim, ben yine deyirəm, Aygün'ün yerine siz olsa... Meyman, neçə yaşınız var? Meyman, neçə yaşınız var? İki gedəsiz onun qapısına. 50 yaşınız var. Siz Aygün'lə danışırım. Bəli, ben 50 yaşım var. Belə də ki, yine deyirəm, məni də tarihimdir. Yəni, maraqlanıb özgənə bilərsiniz. Mən kiməm, o kiməm. Sən bilmirsən kimsən? Mən indi bir sözüm. Sənin atanın, ananın vəziyyətini bilmirsən kimdir? Nətər deyirsən o sözü? Sən kim olduğunu yaxşı bilirsən. Mən də kim olduğumu yaxşı bilirik. Sən bilmirsən kim olduğunu. Yaxşı bilirəm. Deyirsən bilmirsən. Bilməsən bura çıxmaram. Mənim nədə çəfəm olsa bura çıxmaram. Mənim adıma... Mənim adı buraya bağlı. Mənim adım Tariyeldir. Mənim adım Mehmandır. Bildiyin? Nə Mehmansan? Evet, mənim adım Tariyeldir. Nə Mehmansan? Sən kim? Alçaq, bunun bilirsən nətəridir. Sən heç nə deyə bil, açıqla bilmirsən, görürsən. Maşel gözü canınsan, sənsən. Deyir, mən buyum. Mehman. Nətər odur? Təhqir etməyək. Mehman. Mən sakit durmalıyam. Mən bilirəm, o kimdir. Mehman. Mən də sən tanıram, tabir etdim. Mən sən tanıram. Onlar qızı verəndən mən dedim, verməyin qızı. Niyə? Sən kim idin? Sen ona göre o ailenin sen idare edersin. O ailenin partisi sensen. Habil de öyle. O ailenin sponsoru partisi sensen. Senin ihtiyarınla onlar hareket ediyorlar. Bu bilirsiniz ne? Deyirler falan vaxtı elçiliği olanda kaynana razı olmamıştı diye. Bu ev evvel axır dağıldı. Mehman evvelden razı olmayıb diye. Bu ev evvel axır dağılıb. Layla xan, o birisi videoları göstərin. Balinsada bir dənə video. Balinsada video atmışam. O videonu da göstərin. Göstərəcəyik. Mehman, siz taksi sürücüsümü işləyirsiniz? Mən bəli. O zaman yollarımızı çox yaxşı tanıyırsınız. Birinci gün sizi burada gözləyirik. Yox, mən ara gözləyə çıxasıdır. Niyə? Gəlməz sənə. Yox, mən öbürə nəyə çıxım? Niyə? Mən hazır buradan sözümü deyil. Elə, nəyə çıxım ki mənim? Nəyə? Mən indiyənə qədər 50 yaşımda... Mən sizə deyim mi nəyə? Gəlin, sual verdiniz, cavab verim. Şabnuru da götürün, gəlin. Niyə? Çünki bura ilk gələn haqlı deyil. Bəlkə də sizin dedikləriniz doğrudur. Amma bu doğrunu sübut etmək üçün... Valla, mən doğrunu deyirəm ki, mən sizə niyə inanmalıyam ki, mən? Şəkil deyil, ona bax danışa bilmirəm. Yeri gəlsə, səmimiyyətə də inanmıram. Nəyə görə bir əmoğlu bu qədər canfəşanlıqla zəng etsin, yanaşsın, müdafiəyə qalxsın, qaldırsın ki, atanın əmsi oğlu, mənim atamın əmsi oğluna görsəm uzaqdan salam verərəm. Bir də tədbirlərdə üzə oturub qohumumdur deyərəm. Onun mənim evimin idarəçiliyində nə işi var? Mən onun evini mən idarə eləmirəm. Evrəni mən dar eləmirəm. Bu birdən suala verim ona. Sadəcə olaraq, biz əmr uşağıyıq, əmr uşağıyıq. Biz mehriban əmr uşağıyıq. Olsun, mən də mehribanı. Mehriban əmr uşağı idarə etmək deyil. Habillə, Aygünlə mehriban sən, ha? Niyə sən orada salam verən yoxdur? Bir dənə Aygünlə Habil salam verirsən, niyə? Nə qədər mehriban olursan ol, mehriban. Qızın atasının... Mehman, nə qədər mehriban olursan ol, mənim əmim uşaqları ilə mehribançılığından mehriban ola bilmərsən, amma onlar belə mənim ailə işimə qarışa bilməz. Hərənin öz ailəsi var. Sən onun ailəsinə necə qarışa bilərsən? Mən çox qəribə gəlirim. Layla xanım, mən işimin ailə işinə qarışmıram. Amma bu dəqiqə, bax, tutduğunuz mövqe belə qarışdığınızı göstərir. Amma mən sadəcə olaraq düzü danışıram. Yaxşı, gəlin burada danışın düzü. Şəbnuru da götürün, gəlin. Yox, sadəcə olaraq mən sizi danışıram ki, yəni danışanda imam üçün də ağla, yerdə üçün də ağla. Valla, görsəm ağlayaram, gələrsiz.